Şagird Az saytının video vəsaitlər, video dərslər silsiləsindən bugünkü olan dərsimiz başlıqlardır. Yəni belə deyən ki, hərdən böyük həcmdə bir neçə 100 səhifə və bir neçə 10 səhifə fəsillərlə, fəsilləsə yarım fəsillə və bir neçə başlıq, alt başlıqlar olan dokumentlərlə, sənədlərlə işləyəsi olur. Əlbəttə ki, lazım olanda hər hansı da belə 100-cü, 300-cü və ya 500-cü səhifədə yerləşən başlığa və ya fəsillə keçmək üçün biz məcburuq həmin səhifəyə gedək. Bunun üçün ən asan bir üsulu öyrənəcəyik, bu mündaricatın yaradılmasıdır. Bunun üçün nə etməliyik? İlk olaraq bizim başlıq, alt başlıq, ikinci səviyyəli alt başlıq olmalıdır. Şərt deyil ki, hər hansısa da bunlar olsun. Bizim dərslik üçün biz bunlardan istifadə edirik ki, vizual olaraq, yəni praktiki olaraq biz bunlardan istifadə edək və lazım olan vaxtı siz bundan yetərini dəyərlənə bilərsiniz. Bunun üçün, belə deyin, ilk olaraq yuxarı hissədə, mündarizat yuxarı hissədə və fərq eləmə, biz hər hal-hazırda yuxarı hissədə yerləşdirmək fikrindəyik. Keçirsiniz reference tabinə. Burada table of contents seçirsiniz. Content ilk birincisini seçəyin. Buyurun, contents. Contents mündarizat deməkdir. No table of contents entry found. Bu o deməkdir ki, hal-hazırda mündarizada daxil edə biləcək heç bir şey mövcud deyil. Yəni bunun üçün, yəni bu funksiya üçün mütləq başlıqlar mövcud olmalıdır. Gəlin sadəcə birini test edin. Başlığı, ilk başlığı götürəyin. Edəyin bunun style hissəsində heading. Heading bir ən üst başlıq deməkdir. İkisini də seçdik. Yəni heading. Ondan sonra gəlir bunun üzərinə tıklayırıq bir dəfə. Update table. Gördüyünüz kimi başlıq 1, başlıq 2, başlıq 3 əmələ gəldi. Eyni formada, amma bir xırda fərqliklə bu alt başlıqları seçirik. Edirik heading 2. Yəni bu ikinci səviyyəli belə deyə alt başlıqdır. Və bundan sonra olan ikinci səviyyəli alt başlıqları edirik heading 3. Yəni burada headinglərin rəqəmi çoxaldıqsa səviyyə azalır. Eyni formada tıklayalım. Bu dəfə seçirik Update Entire Table. Buyurun. Lazım olan mündaricatı biz yaratdıq. Başlıq 1, 2, 3. Əlbəttə ki, bu çox gözəl bir üsuldur. Eyni formada da biz digərlərini eləyə bilərik. Bu sadəcə bir məntiqə uyğun bir üsuldur. Yenə tıklayırıq. Update. Update entire table. Gördüyünüz kimi bütün hamısı mövcuddur və istədiyimizə nail oldu. İndi gəlin yoxlayaqın. Həqiqətən mi bu lazım olan düz bizim dokumentimiz, sənədimiz hal-hazırda 200 səhifədən ibarətdir. Ən axırıncaya getmək üçün biz nə etməliyik? Sadəcə bunun üçün bunun üzərinə sadəcə bunun üzərinə gəlirsiniz. Gördüyünüz kimi yazılıbdır. Ctrl plus click. Yəni Ctrl-u basaraq bunun üzərinə vurursunuz. Gəldi həmin başlığın üzərinə. Bu başlıq istər 300-cü səhifədə olsun, istər 3000-ci səhifədə. İstiqaməti götürür. Həmin nöqtəyə, dokumentdə hansı yerdə yerləşir. Gördüyünüz kimi mündarizat başlığın adından, rəqəmindən və ortadakı hər hansı nöqtələrdən və xətlərdən
Ola bilər ki, ibarətdir. Ola bilər ki, siz bunu dəyişmək istəyirsiniz. Bunun üçün referens. Ola bilər ki, siz hər hansı bir yeri dəyişmək istəyirsiniz və ya nöqtələr əvəzinə hər hansı bir digər elementi, simvolu qoymaqsınız. Baxarın, görək bizim hansı opsiyalarımız var, hansı seçimimiz var. Bunun üçün referens, table of contents. Buraya gəlməmişdən əvvəl siz keçirsiniz insert table of contents. Bunda bizə seçim verir. Əvvəlki bizə seçim vermirdi, standart hazır olan idi. Gördüyünüz kimi print table of contents tabində, hissəsində necə görünəcəyi görünübdür. Heading 1, 2, 3. Show page number-ni biz əgər götürsək, başlıqların yerləşdiyi səhifələrin nömrələrini görməyəcəkdir. Əgər bunu seçsək, show page number seçsək və tab hissəsində siz none eləyə bilərsiniz, yəni heç bir şey görməyəcək gördüyünüz kimi və ya bu xət-xət və ya uzun xətlər. Gəlin xət-xət seçəyin ki, bir görüntü olsun. Show level. Bu neçə hansı səviyyəli heading, table of contents mündəricə düzələcəyini onu göstərir. Yəni vurun OK. Bu deyir ki, hal-hazırda bizim olduğu bizim dokumentdə mündəricə olduğuna görə bu deyir ki, siz həqiqətənmi bunu əvvəlkini dəyişməyisiniz. Biz yes etsək, gördüyünüz kimi dəyişdi. Xət-xətlər oldu, fərqəmlər yerindədir. Bugünkü dərsimiz bu qədər. Suallarınız varsa da göndərin. Hələlik.